Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Şəxsi istifadə üçün təmir edilmiş yeni bir mənzil çəkib sizə təqdim edirik. Mənzil yerləşir harda? Deməli, 20 yanvardan Xırdalan dairəsinə tərəf gələndə ekologiya postuna çatmamış, Greenville yaşayış kompleksində, yeni kompleksdir, elit kompleksdir. Binalar 15 mərtəbəlidir. Bu mənzil 14-cü mərtəbədə yerləşir. Bu mənzilin üstü klinika kimi fəaliyyət göstərir. Birinci mərtəbədə böyük Bravo Market var. Mənzil təmir edilib şəxsi istifadə üçün. Ümumi sahəsi 70 kvadrat metrdən ibarətdir. Geniş eyvanı var, burada eyvan sahəsidir. Və eyvanı bağlayıblar, mətbəx yığıblar. Görürsünüz, mətbəx mebelinin zövqlüsün. Bütün əşyalarla birlikdə satılır, qeyd edim. Hələ ki, burada çəkilişdən də görürsünüz, qarşıda bina tikilir. Yeni kompleks olduğu üçün kubcalaşmayıb. Amma tam etibarlıdır, təbii ki. Elit kompleks olduğunu da qeyd etdik. Bu mənzil yerləşir 14-cü mərtəbədə 70 kvadrat metrdən ibarətdir. Qeyd etdim, bütün əşyalarla birlikdə start qiyməti 150 min manat. Amma eyni mənzilin 9-cu mərtəbədə təmirsizi var. Onun qiyməti 105 min manat. Yəni, təmirli mənzil istəyən müştərilər də əldə edə bilərlər bu mənzili. Əgər təmirsiz mənzil əldə etmək istəyirsinizsə ki, şəxsi istifadə üçün özünüz təmir eləyəsiniz. Eyni kvadrat var. Eyni proyekti düzdür. Bu proyekti sahibi dəyişibdir. Şirkət proyekti daha uğurlu proyekt. 105 min manata. Ətraflı məlumat üçün bizim YouTube kanalımıza abunə olub. Bizi Instagram və TikTok səhifələrimizdə izləyin. Bugünə bu qədər təşəkkürlər. Sağ olun.